Salamun aleyküm əziz abunacılar. Xankə Aksaray abunacıları. Yine Xuda xalası bizə Krupskaya Məktəbinin sport zalına gəldik. Bir dənə Zəfər Han balları var ekən. Sərvər Bey. Hazır Səfinə deyən sestramız bizə köp iltimas etdilər. Şu sport zalına bir çürp bəleyin də. Hazır bizə gəldik. İşdən gəldik. Şulanın nəsinə iltimasına görə. Xuda xalası Hazır Zəfər Hanla kommunizm tərəfdəki. Bir haftadan ki yine bir de neyse sport zalı bu klubu Xəyarbola dəyəkən bir haftadan ki köçə dəyəkənlər. Xınadan bir əməllət qurumla yani az ballanın bağrı bir de bir haftadan ki məhzlərə Xuda xalasa bu təhsil zəqaniyyəti video rolik etib bərəmiz. Bir görəyəsə ballanın nələrini fiyallantırışmalarını həməsini göz ötəmiz. Bir de az yine Zəfər Hanım oğlu balası var bu anı. Başka üzeri yok lazım. Bıraktadan ki teyaret edilen onlar. Hazır hem o top durgan ki. Evet. Yalan top tuttu aballarına. Səvər Bey, yaxşı oldu ki, Xuda xalasa nətəmiz? Telefonlaşamız, nömrə yazıb aldınızsak o. Hava gəlib, hava, şöyə bitkəndən ki. Bu oldu, Xuda xalasa sonra bizə elə bir xavarədə verəsə gəlib düşürüb, nətib verəmiz. Bizə abunaçılar köp sorub tuttu, hiç sən klublarını, üç spor zalını, ballantı anlaşmalarını. Məktəbimiz alır. Vav, varımda. Məmələnə var bir fədik. Doğru. Bana sənə uçəstik, bana dünə bu. Yaxşı ki, sağ olsan, salamət olsan. Yaxşı, əkən ya salam ver, yaxşı. Eyni dostlar. Vaxtinçalıq məktəbdə remont. Remont oldu belə. Şu tərəflərdədir bunların nələri? Sport klubu. Kızlar bize en görüp kaç fırttı. Hadi kameradan ne korkarsa. Yine yazıda bu nasıl? Xuda xalası Krupskaya Məktəbinə göz böttük. Bir haftadan ki fazla tarafına öte dəkəllər. Şunda sərə əzabəti düşürüb mətbər bərəmiz. Ana. Yaxşı kanalımızı güzəl işdə davam etərik. Sağ olun, qosa taza taza videolar çıxarırız. Hərəkət etərəmiz.